bir dəstə kör yol gedirmişlər. Qarşılarına filin üstündə gedən bir hintli çıxır. Hintli körlərə səslənir. Yoldan çəkilin, yoxsa fil sizi əzər. Körlər hintlidən soruşurlar ki, fil nədir? Hintli cavab verir ki, dünyanın quruda yaşayan ən böyük heyvanıdır. Körləri maraq bürüyür və hintlidən xahiş edirlər ki, filə toxunmaq üçün onlara icazə versin. Görə bilmədikləri üçün informasiyanı ancaq toxunaraq əldə edirlər. Hintli razılaşır və onlara şərait yaradır. Körlərin biri filin quyruğundan, biri xortumundan, biri ayağından, biri də qulağından tutur. Filin quyruğundan tutan deyir ki, bu fil nədirsə, ilana bənzər nazik uzun bir şeydir. Ayağından tutan fili daha çox sütuna bənzədir. Xortumundan tutan fili boruya, qulağından tutan isə palaza bənzədir. Həyatın hər hansısa bir hissəsinə baxaraq həyatın nə olduğunu bilə bilməzsiniz. Bütöv hissələrin cəmindən daha fərqli bir şeydir. Bir insanın hər hansısa bir davranışı onun kim olduğu barədə məlumat verməz. Bir sistemi dəyişmək istəyirsinizsə, sistemi anlamağınız lazımdır. Sistemi anlamağın yolu isə onu bütöv görməyi bacarmaqdır. Alverin niyə getmədiyini, münasibətin niyə sıxıntı verdiyini, özünüzü niyə inkişaf etdirə bilmədiyinizi çox zaman ya anlamırsınız, ya da yanlış anlayırsınız. Hər zaman bənzər problemlərlə üzləşirsinizsə, deməli ortada bir sistem var və siz sadəcə onun bəzi hissələrinin fərqindəsiniz. Anlamadığınız heç nəyi dəyişdirə bilməzsiniz. Həyat təxirə salınacaq qədər uzun deyil, həyatı gözəl yaşamaq lazımdır. Sürətli dəyişim kampaniyasının yaratdığı naz fürsətlərindən indi faydalana və həyatınızı qurtara bilərsiniz. Həyat doğru anda verilmiş bir qərarla dəyişməyə başlar. Kampaniya 28 avqusta qədər qüvvədədir, çox maraqlı olacaq. Özünüzə güclü suallar verə bilərsiniz. Həyat sənə necə davranır və sən həyata necə davranırsan? Fikirləriniz çox maraqlıdır.